Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzilimiz çıxıb satışa. Bu mənzil orijinal 2 otaqlı bir mənzildir. 6 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Burada belə bir sanitar qovşağı var. Gözəl bir mənzildir. Mənzilin təmiri təzə qurtarıbdır. Burada belə bir mətbəxi var. Mətbəxdən gördüyünüz kimi balkona çıxış da var. Bunun sahəsi 50 kvadratdır. Gözəl də bir mənzildir. Buradan balkona çıxış var. Burada belə bir yataq otağı var. Burada isə belə bir qonaq otağı var. Bu mənzilin qiyməti 49.000 manata satışa çıxıb. Gözəl bir mənzildir, gözəl də bir təmir olunubdur. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüzün satılmasında yardımcı ola bilərik. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Bu günə bu qədər. Sağ olun.